Salam hörmətli kanalcılar izləyənimiz, Xırdalan şəhərinin mərkəzinə yeni bir mənzə təqdim edirik. Ümumi sahəsi 88 kvadratdır, 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bura mənzilimizin foyesidir. Girişdən sağda mənzilimiz 3 otaqdan ibarətdir. Girişdən sağda detsk otaq yerləşir. Geçirik mətbəximizə. Bu mənzilimizin mətbəxidir. Geçirik digər qonaq otağına. Qeyd edim ki, hər otağın öz adlarını ayrılıqda pəncərəsi var. Keçirik digər yataq otağına. Yataq otağından sağda formada sanitar qoxu uşağımız var. Mənzil haqqında ətraflı məlumat üçün aşağıda qeyd ediləcək. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər.